Bilirəm hamınızın ürəyi sözlə doludur, təbrikləriniz var, amma ilk növbədə mən istəyirəm bizim sevilən müğənnilərimizin sırasında Cavad Rəcəbovun təbriklərini eşidəyik, zəhmət olmasa. Buyurun Cavad müəllim. Bilirəm ki, bəlkə də Teymur əmiyə qədər, əmiyə sizin qədər yaxın olan başqa bir kəs yoxdur. Keçən il mənim ustadımın ad günündə dedim ki, bütün sənətçilərə hörmətim var, amma onların hamısından qabaq 69-cu ildə mən Teymur müəllimin, mənim ustadımın əli mənim başımın üstündə olur. Ona görə mən ömrüm boyu müəllimə, mənə bu sənəti sevdirən, yəni həmi ritim, həm də oxumaq sənətin mən bax bu ustaddan bəhrələnib öyrənmişim. Ona görə müəllim, nə deyim, sənin başına dönərəm. Mən ömrüm boyu nə qədər yaşım var, həmişə istəyərdim ki, ustadımı bax belə görüm. Nə gözəl, nə gözəl. Cavad müəllim, həmişə sizdən danışanda kövrəlir Teymur əmiyim. Həqiqətən də hiss olunur ki, sizin onun boyunda böyük bir haqqınız var. O da bunu danmır, dilə gətirir, etiraf edir. Bir şey vurur. Buyurun. 1969-cu ildə Teymur xəbər tutmuşdu ki, mənim ustadım Lənkəranda bir uşaq var. Həm nağra çalır, həm də gözəl oxuyur. O gəldi məni anamdan, məni götürdü, dedi, ana, sən narahat olma, bu uşağın böyük bir gələcəyi var. Maşına mindirdi, onda Teymur müəllim qazinin biri vardı. Məni aparanda, bəli, Əkbər, maşını diyandırdı, anam dedi, Teymur, mənim bir dənə madər oğlum var, onu sənə əmanət edirəm. Bax, ona görə mən müəllimin həmişə, Allah onun canı salamat eləsin, mən ömrüm boyuna minnətdə. Amin. Sizin kimi ustadlarımız, sənətkarlarımız var olsun. Teymur.